Azmaqları keçmişik. Düzdür? Yaxşı. Kim mənə sayar? Ramal, say mənə oyuncaqları, hansı oyuncaqları tanıyırıq? Yayıncı, oyuncaq maşın, oyuncaq ayı, fıvva, konstruktor, flamida. Yaxşı. Aferin. Aferin. Deyin görüm uşaqlar, oyuncaqlar nədən hazırlanır? Taxtadan. Sonra? Pambıqdan. Kağızdan. Kağızdan ola bilər puzzle-lar bəzi. Sonra başqa? Dəmirdən bəzi əşyalar ola bilər, dəmirdən hazırlanır. Nədən olar? Karton. Bəli, düzdür. Yaxşı uşaqlar, məktəbdə mən kiməm? Müəllim. Siz kimsiz? Uşaq. Şagird. Məktəbdə siz kimsiz? Şagird. Yaxşı. Deyin görün mənə, evimizi soyuducunu niyə alırıq? Nə üçün lazımdır? Yeməkdə evimizi soyudurum. Ya, yeməkdə xarab olmasın. Ərzaqlar xarab olmasın deyə. Düzdür. Leyla, sən mənə deyə görün qızım. Biz başqa hansı əşyalar olur mətbəxdə? Mətbəx qab-qacaqları say. Qab. Aha. Boş qab. Boş qab. Çayın. Çaydan. Çaydan. Aha, indi davam elə. Qab-qacaq. Aha. Yaxşı, bu əşyalar nədən hazırlanır? Dəmirdən, şüşədən. Yaxşı, stəkan nədən hazırlanır? Şüşədən. Bəs mən suyu içmək üçün nədən istifadə edirəm içmək üçün? Stəkan. Bəs suyu nədən tökürəm stəkanı? Qrafindən. Qrafindən, qrafindən. Yaxşı, tankdan da tökə bilərəm, düzdür. Yaxşı, mən gülləri yığmışam. Hara qoymalı, ha, nəyin içində qoya bilərəm? Güldana, düzdür. Yaxşı uşaqlar, afərin. Evimizdə hansı otaqlar var? Desin, Nərgiz. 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 Yatak. Yatak otağı, məhbəb. Ayaqqabımızı harada soyunuruq? Girik içəri, ayaqqabımızı soyunuruq, şkafa qoyuruq. Harada uşaqlar? Nərgizdə. Yaxşı, deyin görün mənə, çirçıraq hardan asılır? Döşəmədə nə olur? Xalça. Xalça, yaxşı. Düz otur, balam. Düz otur. Yaxşı. Deyin görün mənə, fincan, qrafin, stəkan, bunlar hansı otaqda olur? Şədə. Yox, harada hansı otaqda olur? Məktəbdə olur, düzdür. Yaxşı, Mehdi xan, əmək alətlərini say. Mişkər, balta. Aha. Biz. Balta, açar. Aferin. Bir yaxşı, uşaqlar, deyin görün mənə, mismarı nə ilə vururam taxtaya? Çəkil. Çəkil, bəs nə ilə tutub çıxardıram? Çəkil. Çəkil. Çıxardıram, düzdür. Taxtanı nə ilə kəsirəm? Balta. Bir. Mişan. Mişan. Balta ilə nə edirəm? Odunu? Odunu kəsirəm. Kəsmirəm, doğruyuram balta ilə. Yaxşı. Deyin görün mənə, biz, Leyla, deyə bilərsən qızım, bax biz qışda əlimizə nə giyinirik? Qalın qoyur. Leyla, Leyla desin. Leyla de, tez-tez qızım. Bax, başımıza nə qoyuruq? Papaq. Papaq qoyuruq, qalın papaq. Sonra əllərinizə nə qeyinirik? Əlcək. Əlcək qeyinirik. Sonra nə qeyinirik? Şərf. Şərf qeyinirik. Sonra nə qeyinirik qalın? Kofta. Palto. Kofta da qeyinirik, düzdür qalın. Palto, gödəkcə qeyinirik. Yaxşı, bəs deyin görün mənə. Bəs ayağıma nə qeyinirəm qışda? Çorab. Yox, çəkmə, çəkmə, uzun boğaz çəkmə qeyinirəm. Yaxşı, musiqi alətlərinin hansı növləri var? Gül aydı. Qarmaq. Yox, musiqi alətlərinin növlərinin. Növlər. Dört qurba. Aha, buyur deyin, nədir? Bir şey. Simli musiqi alətləri. Nəfəsli musiqi. Simli musiqi alətləri. Deməli, hansılar oldu? Dilli musiqi alətləri, simli musiqi alətləri, nəfəsli musiqi alətləri, bir də aqqudus, zərb alətləri. Zərb alətləri hansılardır? Mənə. Hər gizdir. Zərb alətləri hansılardır? Mənə. Sonra? Boşa mənə. Boşa mənə. Yaxşı. Dəniz. Zərb. Dəniz, sən mənə deyə bilərsən, simli musiqi alətləri hansılardır?
Hansı vardı simli musiqi aletleri? Gitara, düzdü. Bəkdən də biraz. Gitara. Rəşad, Rəşad simli musiqi aletlərini de. Gitara, qarmon. Qarmon yox. Gitara. Gitara. Tar, saz. İnci, sən mənə say dilli musiqi aletlərini. Qarmon. Aha. Piyano. Piyanina. Sonra hansı var idi Ramal? Royal. Düzdü. Yaxşı. Hansı qaldı? Yunus, sən say. Nəfəsli musiqi alətləri hansılardır? Zurna, balaban, tütək. Afərin. Afərin uşaqlar. Yaxşı. Uşaqlar, bizim duyğu orqanlarımız var. Düzdür, hiss edirik biz ətrafımızda baş verən hadisələr. Mehter xan, qabağa otur biraz. Kim mənə deyər? Bizim duyğu orqanlarımızı Ramal, say yaxşı. Sənin hansı duyğu orqanlarımız var? Göz. Burun, dil, kulak, bir de el. Deyin görün mənə, ətrafdakı səsləri hansı duyğu orqanınla hiss edirsiniz? Qulağınızla. Yaxşı, bəs otağa girmişəm, anam bir eşək bir pirog bişirib, onun ətrini necə hiss edirsiniz mən? Burunumla, burunumla. Yaxşı, ətrafımdakı mən hansı orqanımla görürəm? Gözümlə. Yaxşı, bəs o pirogu mən dadıram hansı orqanımla? Bilimlə. Duyğu orqanlarından əlavə bizim daxil orqanlarımız var. Kim sayar məni daxil orqanlarımız? Rəşad sayısın. Rəşad daxil orqanlarım qəşəng otur da Rəşad. Elə yox. Ay, sağ ol. Daxil orqanlar... Bədər. Aha. Başqa. Bir də başdan başda. Bədər. Bəyir. Bəyir. Aha. Davam elə inci. Bədər. Bəyir. Ürək. Mədər. Qara ziyər. Ağız ziyər. A, böyrəklərimiz. Yaxşı. Deyin görün mənə, hansı orqanımız dup-dup-dup-dup görür? Ürək. Ürək nə iş görür? Bədənə nə verir? Qan. Qan verir damarlara. Yaxşı, bəs hansı orqanımız qanı təmizləyir? Qara ziyər. Düzdür. Hansı orqanımız nəfəs alır? Qan ziyər. Düzdür uşaqlar. Bəs yeməkləri yeyirik hansı? Mədə. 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 Bağırsaqlarda? Yaxşı, aferin uşaqlar. Suyu süzür. Bəli, içdiyimiz suları böyrəklərimiz süzür. Ətraf aləmdən keçdiyimiz mövzular bu qədər idi. Aferin uşaqlar. Özümüzü almışlayaq. Başlayırıq. Vətənimiz? Azərbaycan. Paytaxtımız? Azərbaycan. Biz indi hansı şəhərdə yaşayırıq? Azərbaycan. Prezidentimiz? Azərbaycan. Hansı dildə danışırıq? Azərbaycan. Dinimiz? İslam. Yaxşı. Dövlət rəmzlərimizi sayın. Yaxşı. İndi bir-bir uşaqlar. Kimin adını çəkirəm, tez-tez o cavab verir. Bayrağımızda hansı rənglər var ama? Mavi, qırmızı, yaşıl. Leyla, de görün. Mavi rəng nəyi bildirir? Tüccülüyü. Aha, qırmızı rəng? İstancıdır. Qırmızı rəng? Müasirliyi. Aha, azadlığımızı, müasirliyimizi. Yaşıl rəng, Metexan? İslam. İslamçılığı. Yaxşı, Mehter xan, de görüm, gerbimizin üzərində hansı simvollar var? Tez-tez. Ay, yoxdur. Tez-tez, yox. Gerbimizdə hansı simvollar? 8 günüşə doldur, günəşə bildirir, alıb, onlar yoldu, Azərbaycan bildirir, sümbür, bərçək bildirir, halk budağı, güzü ordumuzu bildirir. Aferin, Mehter xan, hamısını dedi daha. Çox sağ ol, Mehter xan. Yaxşı. Nərgiz, sən mənə de görüm, Nərgiz. Ailəmiz, bizim... Ailəmizdə. Kimlər bizim ailəmizə daxildir? Babamız, nənəmiz. Yunus. Anamız, atamız, babamız, nənəmiz. Bacım, qardaşım, hamını yığdın, nədir? Yaxşı, de görüm Gülay mənə, anamın bacısı mənim nəyimdir? Xalam. Yunus, atamın bacısı nəyimdir? Bibim. Bibim. İnci, atamın qardaşı mənim nəyimdir? Səslər neçə yerə bölünür? Hansılardır? Samitləri hansı rəngdən göstərir? Qırmızı. Samitləri hansı rəngdən göstərir? Göy, mavi. Yaxşı, deyin görüm, hansı sait səsləri kesmişik biz? Yunus desin. Yunus, hansı sözlər böyük?
yazılır? A. Adam adları? Adam adları, şehir adları, kent adları, soy adları. Ay sabah. Bəs elə sözlər də var ki uşaqlar, həm böyük nə yazılır, həm kiçik nə yazılır. O hansı sözlər deyilə, deyə bilərsiniz? Nərgiz. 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 Lale. Nərgiz. Lale. Yaxşı, indi mən bir söz deyəcəm sizə. Bax, deyirik ki, adam adları böyüklə yazılır, heyvanlara verilən adlar böyüklə yazılır. Mən deyirəm ki, mən həyətdə pişik gördüm. Burada pişik böyüklə yazılır, kiçiklə. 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 Amma bəs mən deyirəm ki, məstan pişiyim, acıb ona yemək verirəm. Burada pişik. Hansı böyük yazılır? Məstan. Məstan. Çünki onun nəyidir? Adıdır. Yaxşı, bəs deyirəm ki, diqqətlə qulaq asın, Mətəxan, ucadan cavab verin. Həyətdə mən lalələri dərib güldana qoydum. Buradakı lalə böyük nə yazılır? Kiçiklə. Kiçiklə, bəli. Hərflərdən yarat. Təranə. Təranə. Tıra.
var. O neyle başlıyor? Aynı. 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 Teyyarıyla başlıyor. Tıyla. Tıyla. Yaxşı. İndi diqqətli olun. Sualımı dinləyin sonra. Hansı tı səsi ilə başlamır? Ağac, bəli. Ağac. Hansı səs ilə başlayır ağac? Ağac. A səsi ilə başlayır. Yaxşı. Oxuyaq bunu. Tutu. Tutu. Tutu sözündə Rama neçə hərf var? 4. 4 hərf var. Mehdi xan, tutu sözündə hansı saitlər var? Saitlər. Ha, hansı saitlər? Hansı saitlər var? Mənim adım. U var, bəli, düzdür. Nərgiz də görüm hansı samit var? T samiti var. Yaxşı. Bu sözü oxuyaq. Boy, axır. Nə yazmışam bura? Turan. Turan. Turan sözündə hansı samitlər var inci? T. Sonra n. Rəşad, hansı saitlər var bəs? Saitlər. Hansı saitlər var? A. A. Afərin. Yaxşı uşaqlar. Hə, keçək riyaziyyata. Uşaqlar. Mən kimə əvvəlcə hamınız mənə cavab verəsiniz. İrəli geri sayacağıq. Yaxşı. Diqqətli olun. 4-dən geri sayın geri. 3 2 1 0. 6-dan irəli sayın. 7 8 9 10. Yaxşı. Deyin görüm mənə. 9-dan geri sayanda ilk ədəd 8. Geri sayanda. 7-dən geri sayanda ilk ədəd 6. 3-dən irəli sayanda 2. 4. İndi bir dənəsini soruşdum. Görüm kim tapacaq? Yunus fikirləşməmiş cavab vermə. 5-dən irəli sayanda 2-ci ədəd 7. 7. Afərin indi. Yaxşı uşaqlar. 9-dan geri sayanda 2-ci ədəd 7. 7. Yo, sən irəli getdin Rama. Yaxşı. Nərgiz, 3-ün sol qonşusu 4. 3-ün sol qonşusu 2. Gülay, 5-in sağ qonşusu 4. 5-in sağ qonşusu 6. 6. Rəşad, 3-ün sol qonşusu 3-ün sol qonşusu. 2. 2. Yaxşı. Deyin görüm mənə. 4-dən əvvəl neçə gəlir dəniz? 4-dən əvvəl 3. Əlinlə göstər dəniz. Tez, əlinlə də göstər. Tez-tez cavab ver. 3. Yaxşı. 2-dən sonra neçə gəlir? 1. 2-dən sonra? 3. 3. 5-dən sonra? 6. 6. Afərin. Yaxşı uşaqlar. Mənə deyin görüm. Toplamanın komponentləri. Afərin. 5 ilə 2-nin fərqi? 5. 3. 3. Hamı cavab versin mənə. Yaxşı. Hamımız, mən deyirəm, hamının cavabını istəyirəm. Hamı desin. 4 ilə 2-nin fərqi? 2. 2. 3 ilə? 2 qalmış. Aha. Mən də 1 yazdım. 1 ilə 4-ün cəmi? 5. 5. Yaxşı. 5 ilə 5-in fərqi? 5 ilə 5-in fərqi? 0. 0. Düzdür. 4 ilə 1-in fərqi? 3. Yaxşı. Yaxşı uşaqlar. Deyin görün mənə. Ədəd oxunda ədədlər. İrəli gedəndə nə olur? İrəli gedəndə çoxalır. Bəs geri gedəndə azalır. Yaxşı. Metixanın 5 dənə konfeti var idi. O ikisini mənə verdi. Metixanın konfetləri. Gör, imkan ver. Metixanın konfetləri artdı, azaldı? Azaldı. Azaldı. Bəs mənim konfetlərim artdı, azaldı? Artdı. Artdı. Afərin sizə. Yaxşı. İndi gəlin, ədəd oxu işləyək. Birinci nə olacaq? 3. Çəkin, get.
Nərgiz, gəl ikincini sən bizə. Orada nə olacaq? Aha. Getdi. Yunus, üçüncünü sən bizə. Üçüncü daşı götür. Qoy göy daşın üzərinə. Orada bir mavi var, bir də göy var. Göyün üstünə qoy. Ay, sağ ol. Qırmızı daşı bu götür. Göy daşın altına qoy. Göyün altına. Ay, sağ ol. Yunus müəllim, neçə dənə daşı var burada? 5. 5. Sol əlin hansıdır? Ay, sağ ol. Soldan birinci daşı götür. Aha. Qoy çəhrayı daşın üstünə. Mavi daşı götür. Mavi daşı. Qoy göy daşın üzərinə. Göyün üstünə. Ay, sağ ol. Arada hansı daş qaldı? Arada. Qırmızı. Yaxşı, mən pomidor xoşlayıram. Ay, la, la, la.
Metin, what color is it? Pink. It is pink. What number is it? Three. Okay, Nergis, what color is it? It is purple. What number is it? Six. No. Okay. Two. Eight. Show me star. Star. Nergis, what color is it? Star. Blue star. Blue star. Okay. What number is it? Number? Six. Yes. Okay, Metehan, you? Blue and brown. Yes. Okay, ne çekersen? Bu kahveyi ulduzdur. It is brown star. Okay. Thank you.
Sağ olun.